Virgen va a quedar. Salam qəqəş. Salam. Yadıma gələn dünən sizdən bağlı bir dənə telefon aldım. Həmən pulum çatmadı, uşağı zalıb qoydum. Hə, yadıma düşdü. Gətirəyim uşağı? Yox, yox, qəqəş, uşaq qalsın. Mən bir dənə powerbank verir, əşət olaq da sənə. Yox, problem yox. Buyur. Çox sağ ol, qəqələ, öpürəm sən. Sağ ol, bir dəqiqə.